Gəl öncə şəhidlərimizə Allahdan rəhmət diləyək, onların valideynlərinə baş sağlığı verək və öncə qazilərimizə Allahdan şəfa diləyirəm. Ali baş komandanı Allah qorusun, bu günü bizə yaşatdığı üçün. Qaldı bir Azərbaycanlı oğlu kimi mən də öz borcumu vətən yolunda verməyə hazır idim. O cümlədən 90-cı illərdə Cəbrayıl rayonunun Könüllər batalyonunun yaranması ilə əlaqədar və Xocalıda baş vermiş hadisi ilə əlaqədar biz polis idarəsinin tərkibində Könüllər batalyonu yaralandı və orada fəaliyyətimizə başladıq. Az müddətdə özümüzü doğrultduq, verilən tapşırıqları yerinə yetirdik və imkan daxilində hər bir şeyə nail olmağa can atırdıq. Amma bugün elə bir gündür ki, bizim torpaqlarımız tam azaddır və biz onunla fəxr edirik. Bir daha Allah Ali Baş Komandanın canı sağ eləsin. Hə, mən də o vaxtı bu Xocalı hadisəsindən sonra rayonlarda özünə müdafiə batalyonları yaranırdı. Bizdə də ziyalılar batalyonu yarandı. Mən də işitdim ki, bizim Sultanlı kəndimizdə də belə bir tağım yaranıb. Mən də gəldim, yəni öz xoşumdan ki, mən də sizinlə o vaxtı belə də postlara çıxırdıq. Yəni kətləri qorumaqdan ötəri. Yəni elə o vaxtdan bunlarla yəni bu dağlarda döyüşmüşük. Demək, Sultanlı tağımın yaranması Xocalı faciəsi ilə bağlı oldu. Xocalı faciəsi olanda biz Arif müəllim, bizim komandir, hərbi müəllim idi. Ona görə o öhdəsinə götürdü bu işi və o komandanı yaratdı, o tağımı yaratdı. Təlimlərdə olduq, keçdik təlimlər. Gəldik Məzrə kəndində posta durduq. Oradan biz oru ilə qani olmadıq, qalxdıq dağın başına, orada bir qala tikdik. Adın da onu bizim nəçənin iştab Əhmədov Qabil rəhmətlik mənim adımla bağladı. Sətlər qala bir məlum bir qəzetdə də bir məqalə yazdı. Yenə də oru ilə biz qani olmadıq, oradan keçdik Mülkədər kəndini yoxladıq. Keçdik Mülkədərəni o biri başında hündür yüksəkliyi götürdük, otduq orada. Posta bir neçə ay. Sur döyüşlərində olmuşuq, ondan sonra Şayx döyüşündə olmuşuq. Çox döyüşlərdə olduq, iştirak elədik. İki dəfə bizdə əvvəl post əməliyyatı olub. Ermənilərlə çox yaxın bir məsafədə, 1 kilometr yarım olub. Yəni o hərbi formada olmayıb. Yəni özümüzü oradan buradan tapmışıq. Hərbi forma, silah, sursat veriblər. Yəni, əsl özümüzü hiss eləmişik ki, biz hər şeyimizi unutmuşuq, işimizi, professiyamızı gəlmişik vətənə. Vətənə uğrunda döyüşə, yəni lap ön hissədə olmuşuq. Onda əsas polis idi, milli ordu yaranırdı, yəni tam buxtələşməmişdi. Yəni, ən qabaqda da, polisdən də qabaq, milli ordudan qabaq biz durmuşuq. Onu, yəni, rayonda döyüşən adamlar, zabitlər və yoldaşlar, sağ qalan adamlar hamısı etiraf eləyə bilər ki, bizdə Mülkədərə var, onun üstündə Hadrutla üzbəyüz durmuşuq, aramızda bir dənə dərə olub. Orada durmuşuq, çox qürurla da durmuşuq, uşaqlar hamısı həvəslə. Yəni biz ölüm nədir, bizə çatmırdı ki, nəysə bizi atarlar, vurarlar. Yəni hər gün gözləyirdik ki, döyüşə gedəcəyik, yəni əmir gözləyirdik. 1993-cü ildə iyun ayının təqribən 20-25 arasında Cəbrayıl rayonunun Şəvəli deyilən yüksəkliyində döyüşə başladıq. Ermənilər çox güclü hücuma keçmişdilər. Düzdür, qüvvələr qeyri-bərabər idi. Onlar bizdən çox güclü idi, həm tank cəhətdən, həm silah cəhətdən. Və mən bir qrandomoçik olduğum kimi erməni tankı ilə aramda olan 15-20 metr məsafədə mən uzanlı şəkildə tankı vurmağa çalışdım. Çox heyiflər olsun ki,
snaryat açılmadı və sonradan məlum oldu ki, həmən snaryatlar hansı tərəfdən gəlmişdi. Və bəli, orada bizdə yaralanan uşaqlar da oldu. Biz oranı o yüksəkliyi saxlaya bilmədik. Ermənilər oranı işğal elədi. Və bu gün biz ora qayıdıb ora baxanda həmin günlər bizim önümüzdə necə xatırlanır, onu çətindir izah eləmək. Bir daha deyirəm, qrupumuzdan ağsaqqalımız Tofiq, sonra Etibar, Elman, Fəxrəddin, Adil, sonra qrupumuzdan rəhmətə gedənlərə baş sağlığı. Və bizim komandirimiz Arif Əlisoy, hamısını Allahdan rəhmət diləyirəm. Arif Əlisoyun da zəhməti çox oldu bizim üzərimizdə. Allah hamısına rəhmət eləsin. Vətənimizin başı sağ olsun. Biz indi bir dəstə o döyüş yoldaşları ilə gəlmişik. Fikirləşdik ki, çıxaq o döyüşdüyümüz postlara, o döyüşdüyümüz yerləri bir yad eləyək. Təbii ki, orada bizim itkilərimiz də olmuşdu. Onları yada saldıq. Yəni, xatirələrimizi bölüşdük burada. O döyüşdüyümüz yerlərdə çıxdıq, qarış-qarış gəzdik oranın hamısını. Xatirələrimizi bölüşdük. Burada Daşbaşı kəndində bu 15 avqust 93-cü ildə burada elə bir ki, gecə ermənilər hücum eləyiblər. Burada bizim 22 şəhidimiz oldu. Onlar qəhrəmancasına atışdılar, vuruşublar. Sonra onlara kömək gələnəcən. Elə bir vaxt olubdu ki, yəni səhərə yaxın belə bu hadisə baş verib. Qəhrəmancasına həlak oldular, şəhid oldular. Ondan sonra da kömək gəldi, erməniləri qaytarıldı geri. Orada bütün hadisələr indiki kimi gözümün qabağındadır. Hansı postlarda olmuşuq, hamısını da böyün ziyarət elədik. Və bizim şəhidlərimiz oldu orada. Çünki bizi o posta erməni bizə görə gələ bilmirdi. Balaca uşaqları, körpə uşaqları, 18 yaşında uşaqları apardılar, o posta qoydular. Geciyinlə gəliblər. Düzdür, biz həmin gün elə oranı qaytardıq. Amma o şəhidlərimizi necə öldürmüşdülər, hələ ki, onları biz unuda bilmirik. Və unutmağa da haqqımız yoxdur. Bugün onları getdik, biz ora öldürülən yerdə onları ziyarət elədik. Orada baxdıq və xatırladıq onları. Burada bizim o Daşbaşı kəndində bizim 22 nəfər döyüşçümüzü bilmirəm, indi o vaxt təxribat eləmişdilər, yoxsa nə olmuşsa bunların oradan ermənilər hər tərəfdən akruşt eləyib onların postunu almışdılar, onların da orada hamısını yandırmışdılar, başlarını kəsmişdilər, nə bilim, zülüm vermişdilər onlara. Əlbəttə, indi o kədərli hisslərdir, kədərli anlarıdır. Daşbaşı kəndinin dağının ətəyində bizim kəndimizdən şəhid olan cavanlarımızın şəhid yerinin qabağında dayanmışıq. Allah qanı qanı o şəhidlərimizə rəhmət eləsin. Qəbirləri nurla doldursun. Biz çalışarıq ki, onların heç bir vaxtı o əbədiyyətin unutmayaq. Allah rəhmət eləsin.